Ölkəmizdə mövcud vəziyyəti də dəyərləndirəcəyik. Görək, həqiqətən də manatın elektron versiyası olarsa, bu bizdə nəyə kömək eləyə bilər? Bu, dünyadakı, bu indiki tendensiya var. Ona uyğunlaşmaq üçün mü hazırlanan bir yeni layihədir? Yoxsa bunun həqiqətən də müsbət tərəflərini biz müşahidə eləyə bilərik, görə bilərik? İqtisadçı Xalid Kərimli ilə danışacaq. Bizi birbaşa bağlantıda gözləyir. Xalid bəy, xoş gördük sizə. Xoş gördük, Fida xanım. Salamlayıram sizə, Rəhman müəllimi də. Təşəkkür edirik. Xalid bəy, deməli dünyada yeni bir tendensiya var. Xüsusən də pandemiya dövrü bunu biraz da sürətləndirdi. Dünən Çində təyyarə bileti alıblar elektron yuanla. Azərbaycan Mərkəzi Bankı da elektron manata çox meyilli görünür. Yaxın gələcəkdə biz də elektron manatla hər hansısa bir istiqamətə təyyarə bileti ala biləcəyik yoxsa yox? Nə dərəcədə real görsənir? Rəhman müəllim, kifayət qədər realdır bu məsələlər, belə deyək də, ümumiyyətlə rəqəmsallaşma, texnologiyanın inkişafı, fintechlər, bu günün reallığıdır və ölkələrdə bu istiqamətlərdə ciddi addımlar atırlar. İndi burada bir çox məqamlar var, bu kriptovalyutalarla əlaqədar məsələlər var ki, son illər investor olmayan maliyyə bazarlarında peşəkar biliklərə də malik olmayan şəxslər bu Bitcoin'un, Litecoin'un, Ethereum'un və digər coin'ların 90-a yaxın coin var. Qiymətlərinin o hiper sürətlə artmasını istər-istəməz insanlara qıcıqlandırır, maraqlandırır. Çünki hamı elə oturur adil yazı məsələlər kimi hesablayır, baxır ki, bunu bir ildən qabaq tutaq ki, 7-8 min dolar alsaydım, indi təqribən 8-9 dəfə bağlaşmış qiymətlə sata bilərdim ən azı. Və yaxud da hələ məsələ ondan ibarətdir ki, bu da son deyil. Bir çox iriş investisiya agentliklərinin təhlilçiləri, analitikləri qeyd edirlər ki, bu kriptovalyutaların qiymət artımı 2021-ci ildə də davam edəcək. Hətta 300 min dollar, 250 min dollarlıq qiymətlərdən danışanlar da var. Ən azından elə skeptik yanaşanları qoyaq qırağa, nisbətən daha konservativ optimistlərdə də ilin axırına kimi kriptovalyutaların qiymətinin 100 min dolları həddi görəcəyini haqqında fikirləri var. Elektron pulların yaradılması, inkişaf etdirilməsi bu normalda. Burada ancaq sual ondan ibarətdir ki, həm də biraz da inandırıcı gəlmir ki, bax elə Amerikanın dolları bilirik ki, dünyanın 3-də 2 hissəsinin, rezervlərinin 3-də 2 hissəsi Amerika dolları ilədir. Yəni bu ölkələr hansı ki dünyanın əsas ölkələrdir və idarə edirlər, onlar öz valyuta monopoliyasını Bitcoin'a verməyə hazırdırlar mı? Yəni buna icaz Bitcoin'a və bu cür kriptovalyutalara verəcəklər mi? Mən biraz bunu inandırıcı görmürəm. Elə zaman-zaman Jerome Powell'ində, Yannet'ində, Janet Yellen'də bəyanatlarında biz görürük ki, onlar Amerika dollarının elektron formasını yaratmağa hazırdırlar. Lakin kriptovalyutanın tam olaraq milli valyutaları üstələməsi, əvəzləməsini icazə verəcək kimi görsəmirlər. Çünki bu, onların ən azından iqtisadi imperiyasının sonu ola bilər. Yanaşmalara əgər baxsaq, məsələn, Xalid müəllim, Avropa Mərkəzi Bankı hər kəsə məsləhət görür ki, öz stable coinləriniz olsun və yaxın 5 il ərzində də Eurocoin'in hətta yaradılmasını da, dövrəyə buraxılmasını da planlaşdırırlar, nəzərdə tuturlar. Digər tərəfdən xəbərini də verdi ki, Türkiyə bu maliyyə əməliyyatlarında kriptovalyutadan istifadəni qadağan edir. Hər kəs buna öz belə deyək, prizmasından baxaraq yanaşır. Azərbaycanda bəs biz dedik ki, siz qeyd etdiniz daha doğrusu ki, bu real görünür manatın elektron versiyası. Amma maraqlıdır ki, bu mənim girişdə qeyd etdiyim kimi yeni tendensiyalara uyğunlaşmaq üçündür, yoxsa həqiqətən də nəyisə dəyişmək olacaq bundan sonra bizdə əgər manatın elektron versiyası olsa? Ümumiyyətlə, Fida xanım, əgər siz tutaq ki, investisiya eləmək istəsəz və birja ticarətinə girmək istəsəz, siz ölkə qanunvericiliyinə, bizim qanunvericiliyinə uyğun olaraq həm Amerikada, həm Avropada səhm ala bilərsiniz şirkətlərin. Ancaq bizim ölkənin qanunvericiliyində də kriptovalyutanı almağa icazə yoxdur. Yəni, banklarda desən ki, tutaq ki, mən bu oradakı kaşlokuma, belə deyək də, wallet deyirlər, walleta pul, kriptovalyuta almaq üçün pul göndərəcəm, yəni bunu icazə verilməyəcək. Ölkə qanunvericiliyi imkan vermir ki, siz kriptovalyuta almaq üçün pul ödəyəsiniz. Yəni, bizim ölkədə də bu məhdudiyyət var. Yəni, azərbaycanlılar kimsə edirsə, ya bu xaricdəki vəsaitləri hesabına edirlər və yaxud da oradakı qazandığı pullar hesabına bunu edə bilirlər.
O ki qaldı bir çox ölkələrin kriptovalyutaya qarşı bu cür məhdudiyyətləri, bu anlaşılandı, başa düşüləndi. Çünki kriptovalyuta heç bir belə deyək də hələlik qanunvericiliklə tənzimlənməyən məsələdir. Heç bir nə beynəlxalq təşkilatı, nə hansısa bir ölkənin tənzimlənməsindən kənarda qalan məsələdir və elə bunu bir çox belə deyək də marağa gətirən məsələ də oldu. Ki heç bir mərkəzi bank kriptovalyutaya müdaxilə edə bilmir, tənzimləyə bilmir və buradakı ödənişləri nəzarətə ala bilmir. Buna görə soruşuram ki, Xalid müəllim, ölkələr indi öz rəqəmsal valyutalarını dövrəyə buraxırlar. Məsələn, Çin. O mənə maraqlıdır ki, bundan sonraki mərhələlərdə hər ölkənin öz rəqəmsal valyutası olsa, məsələn, elektron manatı nəzərdə tutaq, ona maraq digər kriptovalyutalardan hansı ki tənzimlənməyən kriptovalyutalar var, daha çox olacaq yoxsa daha az olacaq? Bu necə proses necə təzahür edəcək sizcə? Məncə bu ölkələrin mərkəzi banklarının əsas qayğı və narahatçılığı məhz o kriptovalyutanın tənzimlənməməsi və nəzarətində altında olmamasıdır. Onlar imkan verməyəcəklər ki, kriptovalyuta öz valyutalarını sıradan çıxartsın. Və ona görə də indi bu çağırışlara hazırlıqlı gedirlər, özlərini elektron valyutalarını buraxırlar. Yəni, heç bir ölkə bu cür tənzimlənməyən mühitə girməyə hazır deyil. Ona görə də buraxdıqları elektron pullar da öz mərkəzi banklarının nəzarəti altında aparılan prosesdir. Yəni, buna görə də biz Çini də, Amerikanı da, Avropanı da bu istiqamətdə görəcəyik inkişaf etdirməsini. Yəni, digər ölkələrdə bu istiqamətdə edəcəyik. Ancaq kriptovalyuta belə deyək də, pulları əvəz edəcək, əlimizdəki pulları əvəz edəcək. Bu, bəlkə də inqilabi dəyişiklik olar dünya iqtisadiyyatının sonraki inkişafı ilə bağlı. Bu, biraz hələ bizim üçün biraz fantastik görsənir. Yəni, biraz inandırıcı gəlmir. Ancaq istənilən, belə deyək də, mən güman eləmirəm ki, bu elektron pulların yaradılması hər bir ölkəyə məxsus, ittifaqa məxsus elektron pulların yaradılması əksinə bəlkə də o bitcoin-u və digər bu cür kriptovalyutaları gözdən salmağa yönəlmiş addımlardır. Onların inkişafına xidmət göstərmir. Bu günlərdə bu kriptovalyutalarından əlaqədar çox maraqlı bir IPO da oldu Amerikada Nasdaq birjasında. Coinbase platforması IPO-ya çıxdı ki, burada, bax elə mən bayaq dedim ki, siz tutaq ki, Rəhman bəy, Fidan xanım investisiya edəməzsiniz birbaşa ölkə qanunvericiliyinə görə kriptovalyuta almağa. Ancaq bu Coinbase platforması sırf bu kriptovalyutaların alıb satan platformadır. Onun səhmlərini alıb kriptovalyutanın əməliyyatlarından, kriptovalyutanın alınıb satılmasından yaranmış qazanca bir hissəsinə sahibliyə eləmək olar. Yəni, hal-hazırda görünən odur ki, elə mən sizə elə veriş başlamamışdan qabaq bir neçə məlumatı da verdim ki, hal-hazırda kriptovalyuta xüsusən də pandemiya dönəmində və pandemiyadan sonra ölkələrin ucuz pul siyasəti aparması, pulu dəyərdən salması və inflyasiyanın sürətlənməsi fonunda kriptovalyuta hedging aləti kimi daha çox diqqəti cəlb edir. Xüsusən də institusional investorların bura pul qoyması, misal Tesla'nın ödəniş vasitəsi kimi kriptovalyutaları təsdiq etməsi, üstəgəl PayPal'ın, Square'nin kriptovalyutanı ödəniş aləti kimi öz platformalarında istifadəsinə icazə verməsi və bir çox pozitiv proqnozlar demək ona imkan verir ki, burada hələ də qiymət artımını biz müşahidə edəcəyik. Ancaq elə Türkiyə hökuməti, Amerika hökumətinin rəsmlərinin, elə digər ciddi iqtisadçıların da rəyi ondan ibarətdir ki, bu olduqca volatil instrumentdir. 300 min dollara qalxa bilər, 500 min dollara da qalxa bilər qiymət, ancaq qəfildən 0 dollara da düşsə, heç kim bundan təəccüblənməməlidir. Xalid müəllim, son sualı ünvanlayacağım sizə, amma vaxtımız azdır, maksimum 2 dəqiqədə cavablandırmağınızı xahiş eləyərdim. Bu elektron manat deyirik, bunun özəlliyi nədən ibarətdir? Onsuz da indi də biz, misal üçün, maaşı elektron formada kartla alırıq və ya istədiyimiz halda digər debet kartımıza pul yükləyə bilirik. Bilet də almaq istəyəndə həmin kartdan istifadə edərək elektron formada bilet alırıq. Nə oldu? Bəs elektron manatın hansı formada fərqləri olacaq gələcəkdə? Rəhman müəllim, çox yaxşı sual verirsiniz. Hələ belə deyək də,
Çinin elektron pulu bu günlərdə istifadəyə verib. Hələ biz onun təcrübəsini öyrənməyə də vaxt eləyib tapmamışıq. Sualınıza mən birbaşa cavab verə bilməyəcəm. Tamamilə doğru deyirsiniz ki, onsuz da həyatımız elədir ki, bütün rəqəmsallaşmadır. Biz elə pul görməsək də pulu rəqəmsal formada alıb xərcləyə bilirik. Yəni ciddi nə fərqi olacaq? Bu sual özü mənim üçün qaranlıqdır. Yəni sizə dəqiq bir məlumat verə bilməyəcəm, təəssüf ki. Çox sağ olun Xalid müəllim. Minnətdarıq. Ümidvaram ki, bununla bağlı da Mərkəzi Bankın yaxın gələcəkdə bir açıqlaması olar və daha detallı formada sizinlə müzakirə edərik. Yenə də təşəkkür edirik ki, bütün suallarımıza tam ətraflı, geniş formada cavab verdiniz. Əslində, qonağımız Xalid Kərimli. Aha, iqtisadçı Xalid Kərimli. Bəzi mənbələrdə, xüsusilə də xarici mənbələrdə bu haqda belə yazırlar ki, proseslər, yəni əməliyyatlar daha sürətli həyata keçirilir, komissiyasız olur, üstünlüyü bundan ibarətdir.